Hamiye salam bu günler kismet geleceğin tarihi kitab hakkında danışmak istedim. Bu tip de üreğimi çok dolduran eserler olundu. Ne bileyim kanalda var da birisiz Hannibal o serialıydı. Sonra ne diyeyim, Tokyo Sonata veya da şey Burning film var idi, o hakta. Belediye çok danışmak istediğim ünsürleri bir podcast'ta yerləşdirmək istəmirəm deyə ayrılıqda danışım deyirəm. Həmin də beləcə bilirəm ki, mən həftəyə video qoymaq prinsipim var, o tənbəllik, tənbəllik edirəm bunu belə edəndə və bir 3-4 filmə baxacağam, amma artıq bir kitabı xırdalayaraq, xır, xırdalandan toxunaraq indi yola verirəm videonu. Belə nəysə çox uzatdım girişə. Qisməti məən əvvəllər oxumamışdım. Bir avurculuqdur ki, bu yaşımda oxuyuram. Azərbaycanda bir çox deyə de, yazarlar yazsın oxumuşam müasir yazarları amma qismət niyəsə gözündən yayırmışdı. Çox da eşidirdim adını deyim ki, yox, eşitməmişəm və s. sadəcə o e, təmməlimim olub amma çox bəyəndim. Əgərən o dünya görüşü məni ləzzət elədi. Adamın sözün həqqi mənasında əli qolu necə uzundu. Kədər bir də falan ölkədən yazçı tapır onu təhlil edir. Ordan gedir Avropanı yansıca tapır. Amerika nı xüsusilə Amerika ədəbiyyatını bu qədər təhlil edən başqa Azərbaycanlı varmı? Maraqlıdır. O baxımdan çox bəyəndim. İndi bir-bir mövzuları açacağam. Ümumiyyətlə bu kitabda məqalələrin toplusu da demək olar. Aradöz başına gələn söhbətlər də var idi. Birincisi Üz qabığın demək istəyirəm ki, çox gözəl üz qabığı var dey. Əladır. Arxada nə şey yoxdur, yekə bir dənə. Yazıcının şəkli o aqda məlumat sad belədir. Çox minimalistik və şən bir üz qabığı var. Korrektləsi, dili, zadı çox qəşəngdir. Ayıq susda dilini həqiqətən bəyəndim. Adam hiss olunur da bu işdə mütəxəssisdir tırmı əsusunda. Biz arada özünün beləyə toxunuşları da var idi. Məsəl üçün belə idi yazmaq ya da baxacağam, baxacam yazmaq make it öz rəyi idi bu amma indi fakt budur ki dildə elə o murda saytla bitəndə ideoloji vəsait. Yenə də öz rəyi idi. Muxalif bir də indilərdə müzakirə olan bir səhifəyə də deyəyə bilər. Məbadə. Onu düzgün yazıb qismət o məqalə səhifəmizə 2014-cü ildə yazılmış məqalə idi. Hər bir məqalənin axırında ide yazılır kitabda sora nə demək olar? İsmətin toxumlu bəzi məqamlar var idi. Nə bilim avtobusa bir dayanacaq əvvəli düşmək, parkda siqaret çəkmək və s. Bu tipdə elə bil ki, insanın həyatının gündəlik həyatımızdan bəhs edən o qədər detallar var idi ki, ona görə də öz rəylərini də qatıb bizə şərh edirdi. Onu izləyirdim, gündəlik həyatda daha şeylər var idi. Biraz romanvari hissəsi də var. Birdə məqalələrdən ibarət hissəsi var. Düz o məqalələrdən təhlil etdiyi yazıçıları belə öz hisslərini qataraq təhlil elir. Mən deyərdim ki, o baxımdan yaxşı alınıb. Bir dənə orada söhbət var idi. Tərəbə ailəsindən boşanıb və s. və atası həmişə evə yəni köhnə atas uşağı ilə boşanması ilə atası əlində qəpiyi evə girib anasını döyərdi və qəpiyi sərt formada çırpardı evə girəndə. Bu tələbədə, niyə tələbə dedim? Universitetə gedir və universitetdə müəllimə həmişə sinifi sakitləşdirmək üçün şeydə qəpiyi masanın üstünə vurardı da yüngülvari ki, sakit olun. Və bu həmin tələbədə travma yaratmışdı. Bu belə bir hekayə valide çox xoşuma gəldi. Onun qəpiy ilə su ilə bağlı, yəni, bağlı metafor da var idi. Nəsə mən onu tuta bilmədim. B bəzən orada elə bir söhbətlər var idi ki, romantizmində məsələn yağış, qar, real deyil tipli belə söhbətlər də var idi. Ümumiyyətlə iqlimə dair xeyli söhbətlər var idi. İndi o mövzuya qayıdacam. Yazçıların təhili məsələsinə gəlsək, ya yazarların, jurnalistlərin. Birinci Can Yücel gələndə çox bəyəndim o əl yazı. Sonra artıq üst üstə hər hansı 10 dənə tük adam gələndə əh, mənim biz qəlibə gəldi. Düzü sıralar açılır. Yəni başqa ön dediyim ki, video başlanızı demiş, daha doğrusu podkastdan başqa ölkənin yazılını dəyinir və nadir hallarda o həmen yazçı hara məxsusdu onu qeyd eləyir. Bir dənə şey Avstriyalıını qeyd eləmişdi bir də Qurtvanlı da bir Amerikandır. Bu tipdə əsasən yazmır hansı ölkədəndir. Bu yazar bəlkə də demək istir ki, dünya vətəndaşlığına bir nümunə gətirir. Məsələn, tənqidləri çoxdur müasir filmlərlə bağlı biz nə qədər geri qalırıq və s. Də gənəzləri haşiya aç. Mənim kanalımda müasir Azərbaycan filmləri deyə bir bölmə var, playlist. Siyahı. Ordan ən yaxşı 90 yəni müstəqillikdən bu yana çəkilmiş 91-ci ildən ən yaxşı Azərbaycan filmlərini görə bilərsiniz. YouTube-a onları əlavə etmişəm. O mənalarda treyler kimidir. Düzdür, bu tənqid elində nümunələr verir. Butadan və s. Yəni xəbər var deyə danışır. Onları da bəyənmir çox ki, amma bir də var ki, Azərbaycanlılar otururlar, şeyə baxırlar. Nə deyim ki, komediya filmi, düzdür, yaxşı komediya filmləri də var. Əlveda kimi. Amma o bildirdim mən hansı cinaha nəzər tuturam o adamların filmlərinə baxılır. Başlayırıq ki, Azərbaycanda film yoxdur. Az da olsa qəşin filmlər varsa ki, insan nə bilim axtarış eləməsə belə, düzgün filmlərə baxanda o e, YouTube-un bir alqoritmi var. E, o alqoritm kimi həyatın da elə bir alqoritmi var. Sənin qabağına gəlib çıxır olar. Və qismətdə də bunlar qeyd olunub. Bax, bir kəs deyir, "Yəni xəbər yox." Deyə demədim qətən. Yəni, o o boyda adam yazırsa, xəbər var ki, görsənir də orada da qeyd eləyib. Gələcəyin tarixi deyimə kitabından o da bir 2-3 səhifəli bir yazı idi kitabın içərisində. Yoxsa Gələcəyin tarixi deyəndə kitab tamamilə o, o mövzudan bəhs eləmir. Birdən birə şey fikirləşməyin, fituristik əsərlər orda o tipdə bir şey deyil. Sonra nə deyə bilərəm? Bert Fox məsələsi qəşəng idi, əladır. Bert Fox'un mən Azərbaycanda olan mələminin narahatlığına dair bir müsahibə də baxmışdım. Burada o yazını da gördüm. Həqiqətən, orada qəşəng bir fikir var deyir ki, Ümid edirsiniz, Bakıda böhran, mənəvi böhran yaşamağından, və sair, insanlardan bezməyindən, insanların bu qədər pulları olub, yəni vallı insanlardan da, amma pullarını heç eləməyindən danışır Bill Fox. Harınlamışdıqdan, korrupsiyadan değinir. Sonra faşəlikdən, xeyr, mövzuları da həqiqətən alternativi olmayan bir hissəyidir bu Bill Fox-un, çünki məsələn bu dilim filmi tənqid eləyir, Azərbaycan ədəbiyyatını tənqid eləyir. Bu hər bir azəri yeni nəsil yazarlarda görə biləcəyiniz nüanslardır. Amma Birdie Fox məsələsi həqiqətən bunun alternativi yoxdur. O sırf bu məsələyə görə, düzdür, futbol məsələsinə görə kitab alma absurd olur. Amma başqa yerə tapmama baxımından o əla idi. Bu kitabı almaq lazımdır. Deməli məqalə kimi ki interneti var, sadəcə dəyər vermək üçün. Ümumiyyətlə mən bu kitabımı 400. Bizim kitablar onsda belə keyfiyyətli ədəbiyat şey nəzərdə tutmuram da, meynstrim əsəs cərayan olan ya da sarə ədəbiyat deyirlər şeyə. Detektiv romanlar, o tipdə 15 minnə satılsa deyil, 400-ünə şeylə çıxıb. Nə idi o? Zəhmət ərindən çıxdı. 400 tirajla çıxıb. Nəysə, yəni alıb dəstəy olsa daha da yaxşı olar bunu deyirdim. Bertfors söhbətində Bertfors bir şey deyir ki, bir dənə cümlə var idi. Bütün onura deyrdim ki, Azərbaycanlıların fikirlərini o cümlə əhatə eləyir. Deyir ki, Azərbaycanlılar hər şeyin böyüyünü isteyirlər. Yəni onlarda bir təvazökarlığın naili yoxdur. Avtomobilin böyüyünü isteyirlər, evin böyüyünü isteyirlər, bağın böyüyünü isteyirlər, xalçanın böyüyü, belə-belə deyirdi. Axır deyirdi ki, mən azərlərin belə qadınlara dair münasibətində görürəm belə başa düşürəm ki, qadınların da böyüğünü isteyirlər. Belə, bu mövzunu bağlayaq. Sonra şeyə dəyinir yenə. Teatrı açar deşiyindən baxmaq söhbəti. Yəni deyir ki, teatr uzaqdan baxanda teatr ona belə bir təsir yaradır ki, elə bir ki, sanki açar deşiyindən kimisə izləyirsən. Teatrə belə metafor da verir. Ümumiyyətlə test-test. Məsələn, munu dedim ha teatr bu birsə məqalələdə də növbəti bəhsdən xəbər verir. Yəni bilincin növbəti səhifədə bir məqalə başlayacaq. Bir səhifə əvvəlki məqalənin axırın cümlələrində ondan xəbər verir və s. Bu da mən mən bu yəndirəm bu tip şey, qəşəng idi. Düzdür, harda e, 2-3 il əvvəl bəyənməzdim. Çünki bilirsiniz də, ayda indi yadıma düşür, çox xərçəngy oluram. Əzizəmlər demiş, crinch olur, amma spoiler spoiler olmazdan söhbətlər var idi. Kiçikcə nəsə bu, bunu heç özümün yanıma salının yanıma salacağı utandır bəzi şeylərdə. Burda Tom Stopparddan bəhs olunur sonra Trierdən, Crusovadan. Vətəndaş Qeyni böyük bir yer ayrılır. Vətəndaş Qeynə bağlı yazı var. Trierin metaforlarının hər birinə açıqlama verir. O da qəşəng qeyd elə. Mən Trierin düz dillərini bəyənmirəm deyim sadəcə baxa bilmirəm mənə xitab eləmir o filmi teatr kimi göstərmək. Necə başa düşülməsin, iki dəfə qula alsam varsa ədəbiyyat icmasından artalı cinlər və s. xoşlayıram. Ən çox mənim filmlər deyil, artalı cinlər olur adətən. Amaki o filmi teatrda göstərək mənə absurd gəlir və heç görə təxminlə bilmədiyim bir şeydir. Bəlkə də 5 il sonra baxanda bəyənəcəyəm bu tip bədii çəkilişi. Ümmetlə filinlərdən əlavə ədəbiyyatda da düşüncə söhbətinə söhbətində də fəlsəfəyə də değinir. Sənətdə təkrarlıcılıq məsələsinə çox değinir. Elə deyir ki, sənətdə təkrarlılığın ən böyük səbəbi hansı yazardan nümunə gətirdiyim kitabda o yazımdan çıxdı, sadəcə burda qeyd etmişəm. İqlim məsələsidir. Elə bilinki əvvəllər insanlar həmişə qışda idi. Bu qış dəyişmir. Tutaq ki 1700-cü ildə, yə 1600-də Bizim də vaxt texnologiya olaraq nə qədər qabağa getmişdik, yenə də hava soyuğu içə soyuq idi, istidirsə bizim evimizdə kondisioner yox idi. Biz deyirik ki, iqlim bizə düşünməyimizə və yeni fikirlər istehsal etməyimizə kömək olurdu. Bax, bu mövzunu çox geniş açıb, bilmirəm, açıb bilmirəm özü deyib, yoxsa başqasının statunu ə statın qoymuşdu amma yenə də yer verməyə xoşuma gəldi çünki bizdə insanlar həmişə deyir şeydir sənətdə təkrarlıcılıq var incə sənətdə bu o da həmişə də həmçə bir melankoliklik var narahat olmaq ki bizim axırımız hara gedir amma həll yolu olmur da bu sənətdə olsun bu düz bu da hər yol deyil amma ən azından belə deyə o yaranı deşmib o o yaradakı deşin səbəbi nədir onu göstərib belə deyərdim sonra e, nə deyə bilərəm mənə ən çox təsirləndirən məqam Pol Ostel haqqında idi. Pol Ostelin o bir dostu var, yəni dostu cavanlıqda yanında ildırım vurub və ildırıma görə ölüb. Çox dəhşətli bir şeydi. Oxuyanda dondum qaldım, bir növ fikrə gəldim. Bu nə deməkdir? Nə dərəcə empatiya qurmaq olar bu hadisənin bilmirəm, amma mən də həmişə Çünki də şeydən velosipedlə gedirdim və səhər tezindən gedirdim. Banamə tez yağış yağar. Nə isə ildırım olurdu. Bu ildırım olanda da mən dəfələrlə ildırım havalı getmişəm. Harda-sa bir 25 dəqiqə yarım saat velosipedlə. O, o da elə idi ki, avtobusunda gedə bilmirdim. Səhər idi 6. Avtobusda mənim getdim yerə tərsq gedirdi. Ona görə məcburdum velosipedlə gedim. Bu anı çox yaşamışam harda səbir 6-7 dəfə bu indirim söhbətini kiləşdim bu mənim başıma gəlsənolardı amma bir dostunun başına gəlməyi yanında. Bu tamamilə fərqli bir İstanbul Polistrin nələr keçirir. Ümumiyyətlə Polistrin adi dramalarına çox değinilir, onların yaşadıkları və s. belə Pol Polistrin hətta bizim belə də adi tanələrlə müqayisə edir nüqayəsə də eləmir. Şey də bizim adetenləri yada salıb canaştırır fikirlərini. Çünki onun personajları da oradan bura gəlirdi təsdiq. Adını dəyişirdi. Deyək ki, bu bizdə qədimdə belə bir şey vardı. Uşaq doğulanda ona rus erməni adı qoyulurdu. Yəni pis ruhlar ondan aralı dursun deyə. Pol Oster də personajları belə deyə həmişə bədbəxt olur deyə onların obrazlarını təsdiq dəyişirdi bir kitabın içərisində ya. Ba buna dəyinir. Xeyil, biləsə mən tanımırım, bir çox insan tanıyır. Tanıyır demə, amma e, açıb oxumamışdan belədir, həyat yarasını və s. Nəbirim John Barth adı deyir. Amerika ədəbiyyatı ilə bağlı həqiqətən bu kitab çox mühümdür bir Azərbaycanlı üçün Amerika ədəbiyyatını e, çək çevir eləmək üçün. Bu ismət gələcəyin tarixi. John Barth da var idi. John Barth da bir hissənidir. Deyir ki, dil dillə bağlı yazmaq yerə ya yaxdı ədəbiyyatdan. Biraz seksə bənzidir. İntim münasibətlərə bənzəyir. Seksual loq nədir burada? Dil deyir ki, kompozisiya, kulminasiya bir növ sevişmənin mərhələləridir. O belə-belə deyir. Çox gözəl qeyri-adi fikirlər var idi. Yenilikçi deyərdim fikirlər vardı o baxımdan da əla idi belə. Kitab haqqında başqa nə deyə bilərəm? Zəylərinizə yazın, fikirləriniz nədir? Tənqidi, yaxşı da müsbət. Belə. Təşəkkür elmədiyiniz üçün çox